Güzel ve Bedheybet. Biri var idi, biri yok idi. Uzak diyarda zengin tacir ve onun üç güzel kızı yaşayırdı. Tacirin üçüncü kızı çok güzel ve müdrik olduğuna göre onu hamı güzel çağırırdı. Diğer taraftan ise onun bacıları pahıl ve kobud idiler. Onlar ancak atalarının pulunu necə xərcləmək barəsində düşünürdülər. Gözəl həmişə yaraşıqlı bir şahzadəyə rast gəlmək arzulayırdı. O düşünürdü ki, bir gün şahzadə ilə ailə qurub gözəl bir sarayda yaşayacaq. Gözəlin arzuları kimi həyatında da hər şey yaxşı idi. Amma bir gün onun taleyi dəyişdi. Dəhşətli fırtına zamanı atası bütün gəmilərini və pullarını itirdi. Hər şey bitdi, əzizim. Biz artıq zəngin deyilik. Narahat olma, ata. Hər şey tezliklə düzələr. Biz çıxış yolu tapacağıq. Mənim yeganə var dövlətim sənsən. Mən səninlə xoşbəxtəm. Tacir yoxsullaşdığına görə, tezliklə bütün qulluqçular onun evini tərk etdilər. İndi ev işlərini gözəl görürdü. Onun iki bacısı isə ancaq kasıblıqdan şikayət edirdilər. Gözəl həmişə Tanrıya yalvarırdı ki, atasının üzünə təbəssüm qayıtsın. Və bir gün tacir xəbər aldı ki, onun gəmilərindən biri limana daxil olub. Yaxşı xəbərlərim var. Gəmilərimdən biri limana daxil olub. Biz artıq kasıb olmayacağıq. İndi isə mən limana getməliyəm. Deyin görüm, sizin üçün nə gətirim? Mən təzə paltar istəyirəm. Mən daşqaş istəyirəm. Sevimli övladım, bəs sənin üçün nə gətirim? Yeganə istədiyim şey sənin evə sağ-salamat qayıtmağındır, ata. Çox xoşdur, övladım. Amma sən nəsə istəməlisən? Al qızıl gül istəyirəm. Xahiş edirəm, birini gətir. Əlbəttə, mənim əziz övladım. Bu xoşbəxt əhval-ruhiyyə ilə tacir limana getdi. Limana çatanda o gördü ki, gəmi tamamilə boşdu və bütün heyət gəmidə qalan malları da götürüb qaçıb. Ürəyi qırılmış tacir evinə tərəf qayıtmağa başladı. Başı düşüncələrinə qarışmış tacir düz yoldan çıxıb sıx meşədə azır. Qar elə bərk yağırdı ki, sanki bütün okeanın suyu qara dönmüşdü. At bu cür qarda yeriyə bilmədiyinə görə, tacir atı ağacın altında dincəlməyə apardı. Tacir uzaqda parlaq işıqlar görüb, ora tərəf getdi. Orada böyük, gözəl bir saray var idi. Tacir saraya çatan kimi, qızıldan olan darvaza açıldı. Çox qəribə idi ki, portağal ağacı olan yerə qar yağmırdı. Oh, necə də gözəl saraydı. Mən bu saraya girib, onun padşahı ilə tanış olmalıyam. Tacir böyük zala tərəf getməyə başladı. O, ətrafa baxaraq kimin isə gələcəyini gözləsə də, heç kim gəlmədi. Salam! Bu sarayda kimsə var? Salam! Orada təzə meyvələr və tortlar ilə dolu yemək masası var idi. Düşünürəm ki, özüm yeməyə başlamalıyam. Sonra diqqətli ev sahibinə təşəkkür edərəm. O vaxt itirmədən yeməyə başladı. Yeyəndən sonra o pilləkənlərlə yuxarı qalxdı. Gördüyü birinci qapını açıb, içində qəşəng çarpayı olan otağa girdi. Aman tanrım, deyəsən bugün mənim uğurlu günümdür. Tacir işıqlı təzə gündə gözlərini açdı. O özü üçün bir cüt təzə geyim tapdı. Hazırlaşaraq aşağıdakı zala getdi. Səhər yeməyi artıq masada idi. Süd, təzə şirə və çörək. Tacir doyunca yeyəndən sonra masadan qalxır. Oh, salam! Burada kimsə var? Qonaqpərvərliyinizə görə sağ olun. Siz çox səxavətlisiniz. İndi isə mən gedim. Sağ olun.
Xan kimi o, çoxlu sayda qızıl güllər gördü. Oh, al qızıl gül, yaxşı. Mən bunu mənim gözəlim üçün götürə bilərəm. Tacir dərhal bağa yaxınlaşdı və gülü dərdi. O gülü dərən kimi, arxadan möhkəm nərilti səsi gəldi. Tacir arxaya dönüb, qarşısında qan kimi qırmızı gözləri, bıçaq kimi iti dişləri və caynaqları olan bəd heybəti gördü. Sənə mənim güllərimi dərməyin kim icazə verdi? Sənə sarayımda sığınacaq verməyin bəs deyildi? Bu da sənin minnətdarlığın. Bu öz başınalıq cəzasız qalmamalıdır. Yox, bağışla məni, mərhəmətli hökmdar. Mən düşündüm ki, mənə lazım olan anda sığınacaq və yemək verən rəhimli sahib, qızım üçün bir dənə qızıl gül götürsəm əsəbləşməz. Bağışla məni, hökmdarım. Qızım? Yaxşı, onda sənə bir təklifim var. Bu sənin həyatını xilas edə bilər. Hansı təklif? Sənin üçün hər şey etməyə hazıram. Mənim üç qızım indi məni gözləyir. Üç qızım. Yaxşı. Qızlarından birini bu saraya gətir. Mən onu burada saxlayacağım. Əvəzində isə sən azad olacaqsan. Söz verirəm, söz verirəm. Əminəm ki, onlardan biri sənin yanına gələcək. Çox yaxşı. Sənə ən sürətlə qaçan atlarımdan birini verəcəm. Bir aydan sonra qızınla bərabər bura qayıtmalısan. Əgər o gəlsə, könüllü gəlməlidir. Başqa şərtlə mən onu qəbul etməyəcəm. Əgər bir aydan sonra səndən xəbər çıxmasa, mən gəlib səni tapacam. İndi isə get və qızın üçün bir qızıl gül götür. Tacir həyatını xilas etmək üçün buna razılaşsa da, düşünmürdü ki, qızlarından biri bura gəlməyə razılaşacaq. Yazıq tacir çox pis vəziyyətdə evə qayıtdı. At çox sürətlə çapıb onu öz evinə çatdırdı. Tacirin qızları onu qarşılamağa tələsirdilər. Ah, ata, mənim hədiyəmi ver. Mənim hədiyəm hanı, ata? Necəsən, ata? Yəqin ki, yorulmusan. Bu da sənin xahiş etdiyin hədiyə. Təsəvvür edə bilməzsən ki, bu mənə necə baha başa gəldi. Tacir onlara gəmilər və bəd heybət barəsində danışdı. Bu sənin günahındır. Niyə sən ondan gül gətirməyini istədin? Hə, əgər sən başqa bir şey istəsəydin, bunlar heç vaxt baş verməzdi. Mən həqiqətən də bu bədbəxtliyə səbəb oldum. Ona görə də atamın sözünə əməl etməyi üçün onunla bir yerdə qayıdacağım. Oh, gözəl! Mən çox təəssüflənirəm, əzizim. Mən sənin taleyini körladım. Günah mənimdir. Mən də cəzasını çəkməliyəm. Gözəl öz sözündə qərarlı idi. O, atasına ürək dirək verib sakitləşdirdi. Evə qayıt, gözəl. Həyatını körlama. Bu vəziyyətə tab gətirmək üçün kifayət qədər cəsarətliyəm. Onlar söhbət edərək artıq gecə düşdü. Təəccüblü idi ki, bütün meşə elə işıq saçırdı, sanki bütün kainat onu qarşılayırdı. Vav, wow, bu möhtəşəmdir. Tezliklə onlar portağal ağaclı olan yerə çatdılar və sarayın parlaq işıq saçdığını gördülər. Zala çatanda onlar gördülər ki, otaqda ocaq yanır və masa çoxlu dadlı yeməklər ilə doludur. Uzun yoldan sonra onlar ac idilər. Ona görə də hər ikisi yemək yeməyə başladılar. Onlar yeyib qurtaran kimi, bəd heybətin addım səslərini eşitməyə başladılar. Axşamın xeyir, gözəl. Axşamınız xeyir, cənab. Hə, sən könüllü gəldin? Bəli. Atan gedəndən sonra burada qalacaqsan? Bəli. Qayıt öz evinə. Gedərkən sən və qızların üçün qızıl ilə dolu sandıqlarla yüklənən at görəcəksən. Əlvida, gözəl. Mən səni hər gün xatırlayacağım. Mən də səndən ötürü ata.
Atlar yola düştü ve tezlikle gözden ittiler. Çık yukarı, biraz dincel. Gecen hayra karşı. Geceniz hayra karşı. Gözel birinci kapını açtı ve geçenk bezenmiş bir otak gördü. O çarpayıya uzanan kimi yuhuya gitti. Seher yuhudan oyananda o gördü ki geyim masasının üzerinde üreyi isteyen her bir şey var. Onun naharı büyük zaldaydı. Nahar edenden sonra o divanın bir küncünde rahat oturdu. Bu dəhşətli bədheybət məni həmişəlik əsir saxlayacaq. Mən necə azad ola bilərəm? Bu barədə düşünə-düşünə o yenə yuxuya getdi. Artıq axşam idi. O bədheybətin gəldiyini eşitdi. Axşamın xeyir, gözəl. Axşamınız xeyir. Sən məni sevirsən? Mənimlə evlənərsən? Ha? Cavab ver, hə ya yox. Oh, yox. Əgər cavabın yoxdursa, gecən xeyrə qalsın. Geceniz xeyrə qarşı. Bəd heybətin onun məcbur etmədiyinə görə, gözəl çox sevindi. Hər axşam şam yeməyindən sonra, bəd heybət onu görməyə gəlirdi. Və gecən xeyrə deməzdən öncə soruşurdu. Gözəl, mənimlə evlənərsən? Və gözəl deyəndə... Heç vaxt. O, gəmgin şəkildə gedirdi. Zaman keçdikcə, bəd heybətin yaxşı münasibətinə görə gözəl artıq ondan qorxmurdu. Sarayda yaşamaq gözəl üçün çox maraqlı idi. Onun bağdan çox xoşu gəlirdi. Orada fəvvarələr, portağal ağacları, mərsin ağacları və quşlar var idi. Hətta bəzən bədheybət gözəl üçün fortepianodu ifa edib, onun üçün söhbətlər aparırdı. Uzun müddət hər şey belə də davam edirdi. Amma bir gün gözəl atası və bacıları üçün darıxmağa başladı. Onu çox qəmgin görən bədheybət soruşdu. Əzizim, sənə nə olub? Son vaxtlar çox qəmginsən. Mən atamı görmək istəyirəm. Xahiş edirəm, icazə ver, bir həftəlik gedim atamı görüm. Söz verirəm ki, sənin yanına qayıdacam. Ah, gözəl, mənə nifrət etdiyinə görə canını qurtarmaq istəyirsən? Yox, belə deyil. Mən sənə nifrət etmirəm. Və səni bir neçə vaxtlıq tərk edəcəyimə görə pis oluram. Sənə nə isə qadağa edə bilmərəm. Əgər bu mənim həyatım bahasına başa gəlsə belə. Əgər dediyim vaxta qayıtmasan, məni ölü tapacaqsan. Oh, əzizim, qoymaram ki bu baş versin. Sən həmişə mənlə yaxşı davranmısan. Yol üçün sənə fayton lazım olmayacaq. Bu üzüyü tax, rahat yat... Oyananda atanı görəcəksən. Oh, doğrudan, çox sağ ol. Çox minnətdaram. Və nə zaman ki qayıtmaq istəyəcəksən, üzüyü barmağından çıxar. Onda yenidən saraya qayıtmış olacaqsan. Səndən ötürü çox darıxacam. Gecən xeyrə, əzizim. Və xeyirxahlığına görə çox sağ ol. Ah, amma söz verdiyini unutma. Hə, əlbəttə. Bədheybət gedən kimi gözəl yuxuya getdi. Növbəti səhər o evində, öz çarpayısında oyandı. Gözəlin sehirli peyda olmağına bacıları heyran qalmışdı. Atası onu bərk-bərk qucaqlayıb, xoşbəxtlikdən ağlamağa başladı. Oh, gözəl, sənə görə elə narahat idim ki, səndən ötürü çox darıxmışdım, əzizim. Mən də səndən ötürü, ata. Gözəl atasına bədheybətin xeyirxahlığından danışdı. Çox müzakirələrdən sonra o dedi. Sən özün mənə deyirsən ki, bədheybət səni çox sevir. Xeyirxahlığı və mülayimliyinə görə sənin sevginə və hörmətinə layiqdir.
Məncə onun çirkinliyinə baxmayaraq, onun istədiyini etməklə onu mükafatlandırmalısan. Bir həftə keçdi. Gözəl isə saraya qayıtmağı unutmuşdu. Amma bir gün o yuxuda Bətheybətin yerdə uzanıb öldüyünü gördü. Aman tanrım! Bu yuxu gözəli elə qorxutdu ki, o həmin gecə atası və bacıları ilə sağollaşdı. Çarpayısına uzanan kimi o üzüyünü çıxartdı. O yuxuya getdi. Səhər isə Bətheybətin sarayında uyandı. Bətheybətin öldüyünü görən kimi ona tərəf qaçmağa başladı. Bətheybət hələ də orada idi, amma artıq çox tərpənmirdi. Aman tanrım, o həqiqətən də ölüb, bu mənim günahımdır. Səni tək qoydum, əzizim. Sonra gözəl baxıb gördü ki, Bətheybət hələ də nəfəs alır. Gözəl onun üzünə su çiləyəndən sonra böyük sevinclə onun canlandığını gördü. Oh, əzizim, məni çox qorxutdun. Səni nə dərəcədə çox sevdiyimi ancaq indi sənin həyatını xilas etməyin çox gec olduğunu düşünəndə anladım. Sən həqiqətən mənim kimi çirkin varlığı sevirsən? Hə, mən sənin xeyirxah və mülayim ürəyini görürəm. Mən ömrüm boyu bunu arzulamışam. Gözəl, mənimlə evlənərsən? Hə, evlənərəm. Gözəl danışmağa başlayan kimi, Bətheybət gözqamaşdırıcı işığı büründü, havaya qalxdı və yenidən qayıdarkən gözəl bir şahzadəyə dönmüş idi. Aman tanrım, sən mənim xəyallarımdakı şahzadəsən, səni yuxuda görürdüm. Ah, gözəl, mənim əziz gözəlim, məni bu dəhşətli lənətdən xilas etdiyinə görə sağ ol. Döyüş zamanı öldürdüyüm ifritə ölümündən öncə məni lənətləmişdi. Onun lənətinə görə məni heç kim sevə bilməzdi, çünki o məni dəhşətli Bətheybətə çevirmişdi. Amma sən sevgin ilə bu lənəti yox etdin. Oh, gözlərimə inana bilmirəm. Mən yuxudayam. Şahzadə onu yüngülcə çimdiklədi. Oh, bu yuxu deyil. Sən həqiqətən də mənim şahzadəmsən, mənim sevgilim. Yubanmayaq. Gəl sizin evə gedib, ailəni deyək ki, toya hazırlaşsınlar. Onlar belə deyibdilər. Və növbəti gün onların çox dəbdəbəli toyları oldu. Nəhayət, yaxşılıq gözəlliyə qalib gəldi. Gözəllik, qəşəng yüzə malik olmaq deyil, gözəl fikirlərə, gözəl ürəyə və ən əsası, gözəl qəlbə sahib olmaqdır. Gözəl və şahzadə uzun və xoşbəxt ömür sürdülər.